Bismillah. Salam şagirdlər. Bugün sizlərlə topluda olan 143 nömrəli suala baxırıq. Qəbula düşmüş bir sualdır, maraqlı sualdır. Gəlin birlikdə baxaq. Nə deyir bizə şərtdə? X oxu üzrə hərəkət edən cisimlərin koordinatın zamandan asılı qrafiklərinə əsasən hansı cismin T0 zaman anında sürəti sıfıra bərabər ola bilməz? Gəlin qrafiklərə fikir verək. Birinci hərəkət necə hərəkətdir? Bax, göründüyü kimi birinci hərəkət bərabər yavaşlayan hərəkətdir. Doğrudurmu? Gəlin qeyd edək. Birinci olur bərabər yavaşlayan. Bərabər yavaşlayan hərəkət edən bir cisim sürəti nə edir? Təbii ki, sürətin azaldır və azalacaq. İndi bax, gəlin baxaq. Sürətini azaltması üçün bu cismin sürəti olmalıdır. Yəni sürəti olmalıdır ki, bu sürətini azaltsın. Sürət yoxdursa onu necə azalda bilər? Ona görə şərti yazırıq ki, bu cismin sürəti sıfırdan fərqli olmalıdır. Yəni sürəti olmalıdır ki, bu sürəti azaltsın. İkinci hərəkətə baxırıq. İkinci hərəkətimiz necə hərəkətdir? Fikir verirsiniz, bərabər sürətli hərəkətdir. Gəlin onu da qeyd edək. Bərabər sürətli. Bax, adına fikir verin. Bərabər sürətli. Bu cismin də sürəti var. Və V nədir? Konstantdır. Yəni cismin sürəti olmalıdır ki, o bərabər sürətlə hərəkət etsin də. Sürəti yoxdursa, necə bərabər sürətlə hərəkət edə bilər? Yəni sükunət halında dayanan bir cisim, sükunət halında olan bir cisim bərabər sürətlə hərəkət edə bilməz. Ona görə mütləq şəkildə bunun sürəti olmalıdır ki, və bərabər sürətlə hərəkət etsin. Yəni bu cismin də belə bir şərt qoysaq, sürəti sıfırdan fərqli olmalıdır. Üçüncü hərəkətə baxaq. Necə hərəkətdir üçüncü hərəkət? Bərabər yeyinləşən hərəkətdir. Qeyd edək onu da. Üçüncü hərəkətimiz olur bərabər yeyinləşən. Bərabər yeyinləşən hərəkət edən bir cisim sürəti nə edir? Artırır. Sürəti artır. Bax, indi baxın. Sürəti artır. Deməli, bu cismin sürəti sıfır ola bilər. Əvvəlcə sıfır olur, sonra yavaş-yavaş artırır sürətin. Deməli, belə bir şərt qoya bilərik. Başlanğıc sürət sıfır ola bilər. Sıfır olmaya da bilər. Və sıfır fərqli də ola bilər sıfırdan. Yəni, həm sıfır ola bilər, həm sıfırdan fərqli ola bilər. Deməli, bizdə şərtdə nə istəyirdi? T0 zaman anında sürəti sıfıra bərabər ola bilməz. Hansıların sürəti bərabər, yəni sıfır ola bilməz? Bir, bərabər yavaşlayanın sürəti sıfır ola bilməz. Çünki yavaşlaması üçün onun mütləq şəkildə sürəti olmalıdır ki, yavaşsın. Sürət yoxdursa necə yavaşlayar? Bərabər sürətli ola bilməz. Çünki sürət olmalıdır ki, bərabər sürətlə hərəkət etsin. Amma bərabər yeyinləşən hərəkətin başlanğıc anda sürəti sıfır ola bilər. Sıfır olacaq, yavaş-yavaş hərəkət edəndə artıracaq sürətini. Biz məsələn dayanmışıq, sürətimiz sıfırdır. Biz həmin dayandığımız vəziyyətdən hərəkət etdiyimiz an artıq sürətimiz artır. Və həmin hərəkət bərabər yeyinləşən hərəkətdir. Deməli, burada cavab olur 1 və 2 ola bilməz. Əgər ola bilsək desəydi bizdən, o zaman bərabər yeyinləşən hərəkəti götürəcəkdi. İndi sizə belə bir qeyd verim. Bunu da qeyd dəftərinizə yazarsınız. Bu məsələ ilə bağlı. Deyir ki, sükunət halından hərəkət zamanı V0 bərabərdir 0 olur. Bunu bilirik. Daha sonra sükunət halından hərəkətə başlayan cisim sürətini artırdığından, yəni bərabər təcili hərəkətə başlayan cisim sürətini artırır. Və ona görə də yalnız bərabər yeyinləşən hərəkət edə bilər. Bax, yadınızda saxlayın. Sükunət halından yalnız bərabər yeyinləşən hərəkət mümkündür. Bərabər yavaşlayan, bərabər sürətli hərəkət mümkün deyil.